Mən öz övladımı hansısa xüsusi bir məktəbə qoymaq imkanım var idi. Məsələn, liseylərə və bu qəbildən məktəblərə. Mən başa düşdüm ki, mənim subyektiv fikrimdə heç kimin xətrinə dəymək istəmirəm. 11-ci sinifdən sonra da elə məktəbi qutaran insan çox ağıllı olacaq bir mənalı olaraq. Amma xasiyyətcə, həyat baxışı prizmasından hardasa elə 10 yaşlı uşaq kimi olacaq. Mənim üçün vacib olan uşağın həyat fəlsəfəsinə, həyat dərsinin keçməsidir bir mənalı olaraq. Çünki siz də, biz də bilirik ki, 90-ları keçmiş, 90-larda yaşamış bir gəncliyik ki, həyat fəlsəfəsiz, həyat dərsini beşə vermədən bu həyatda yaşamaq çox çətindir. Ona görə mən bunu sıradan şəhər məktəbinə qoymuşam və ona bir söz demişəm. Heç vaxt 2 alma. Heç vaxt 2 alma, çünki 2 almaq bu çox, yəni, gələcəyi olmayan bir hərəkətdir də. Yəni, sən 2 alın, deməli, sən ağılsızsın. Amma xahiş edirəm, 5 də alma. Çünki həyatda 2 alanlarla 5 alanlar əziyyət çəkir. 3-4 alanlar... İndi biz çıxanda bəlkə də hansısa üzbə-üz binanın tikəndi və yaxud da gəzdiyimiz asfaltı tökəndi.